Epilepsiyalı xəstələrin sayı artır. Təkcə Yevlax rayonunda bu ilin ötən dövründə 23 belə xəstə qeydə alınıb. Mütəxəssislər onları müalicələrinə fikir verməyə çağırırlar. Yevlax rayonunun Hacı Mahmudlu kənd sakini 39 yaşlı Əsmər İsmailova 26 ildir ki, epilepsiya xəstəliyindən əziyyət çəkir. O, bəzən huşunu itirərək yeri yıxılır. Deyir ki, 13 yaşında bərk qorxub. Bu səbəbdən də sinir sistemlərində pozğunluq əmələ gəlib. Nəticədə bu xəstəliyə tutulub. İndi isə yalnız dərmanların hesabına yaşayır. Özümdə şəxsən kimə ki bir yazı, nətər deyim, kövrəlirsən, ürəyin ki belə narahat olur. Elə olram qardaş, gəl boğazım bu çəkək yerinə belə çatanda, elə belə əlimdə şəxsən belə bir şey varsa düşür, özümü itirəm, yıxılıram bərdanana, huşum başımdan itir. Bilmirəm ki, özümdə nə var. Damcı dəysən gözümün qarşısında heç nə görür ki beləmir. Elə bil ki, İraq qulaqlardan, İraq canına. Ölü bir bəndəyəm. Yevlax Şəhər Mərkəzi Xəstəxanasının həkim nevroloqu Salih Səfərov deyir ki, epilepsiya xəstəliyi sinir pozuntusu səbəbindən yaranır. Beyində qan dövranı çatışmır, ağıl funksiyası zəifləyir, bədəndə qıcolmalar olur. Bəzən də ürək getmə halları yaşanır. Bu xəstəliyə hər yaşda rast gəlinir. Həkimin sözlərinə görə daha çox bu xəstəliyə yol qəzası keçirən insanlar tutulurlar. Bəzən qadınlarda doğuşdan sonra epilepsiya xəstəliyi özünü biruzə verir. Bəzən də doğulan körpələrdə bu xəstəliyin fəsadları üzə çıxır. Salih Səfərov söyləyir ki, bu xəstəlik irsi xarakterdə daşıyır. Bu hala xüsusilə Aran rayonlarında rast gəlinir. Epilepsiya xəstəliyinə tutulanların mütəmadi olaraq müalicə almaları isə vacibdir. Epileptik qıcolma tutmaları uzun müddət davam edəndə, yəni o epileptik status, onun ən ağır formasıdır onun. Epileptik status da beyində ödem əmələ gəlir. Və bu beyində olan ödem, Rusdan deyirlər, at yox, beyin at yoxdur. Çünki qıcolma tutmaların nəsəsindən beyin, hər şey yarım kürələri, o beyin şişir və o xəstədə gələcəkdə ölümlə nəticələnə bilən hal verə bilər. Epilepsiya xəstəliyinə tutulanlara bütün dərmanlar pulsuz paylanılır. Belə insanların davamlı olaraq yoxlanışı üçün müvafiq tədbirlər həyata keçirilir. Elnar İbrahimova, Nikibin Qasımlı, Yev.